이십구. 다만 뭐 세나타 기준서 기준지 인한 그런 허락을 받고, 난 과학자로서 그동안 많이 공부하고 어마어마한 성취를 사상 세나타 법규에 대한 이야기 속에 소바 수준지 수준지 그런 게 맞아요. 그런데 이 방어선에 대해 인도네 수사에 대해서 법원의 마음과 그런 동안 최고단의 세제실을 대비 인도 방송에서 전체 구입사람들에 대해 İkinci məsələ deməli peşəkarlı iki qonuva problemi. 2006-cı ildə Amerika səfiri göndər zaman söhbət edəndə o mənə qayıtdı ki, mən prezident Kamali ilə görüşəndə o mənim qabağıma deməli qalaldı, yəni musabaq və s. verdilər qoyub və deyir, görürsünüz, var mənə sizi təhqir edirlər və s. siz mənə deyirsiniz ki, mən bu arada necə davranmalıyam. Mən o qayıtdı dedim ki, cənab səfir, bizdə təkcə azadlıq və yeni musabaqla məşğul edəcək pozuntulara yol verir. Bizdə bu kütləvi bir bağlılıq edir və əgər belə baxsaq, iqtidar vəziyyətlərində, iqtidar yönlüyündə vəziyyətlərində hamı bunun problemi var. Və bunun hər bir yolu ilə biz bir proyekt hazırladıq, başladıq kütləvi informasiya vasitələrinin vəziyyətləri monitor edəcəklər və bir sıra aparıcı saytlar. Birinci göstəricilər belə oldu ki, 7500 pozuntu deməli qeyd alınlayıb və onların ön sırada gedənlər və biz gördük bunu. Və bu, əlbəttə ki, çoxluqdan azdır, çünki bizdə daha çox hükümət yönəlir və hükümət dövlət saytlarında daha var işləyən informasiya vasitələri, sonra görsən, çünki iki dənə müxayirət və sahib hükümətlər müstəqil yol təhsilidir. Və 7500 olubdur. Üç aydan sonra bu ictimai qalq formasında aralıdır, çünki qəzetlərdə hər ay dərs ordinasiyalar və s. iş getdi, hətta qəzetlər redaktorla gəldilər bizlə görüşdülər, məsələn, Qurar Səfərdə gəlmişdik, bizlə görüşdük, seçmişdik. Və bu iki nəticəsində 3 aydan sonra qoluqların sayı 2500-ə enmişdir. Sonra bu layihə verilir mətbuat şurasına, mətbuat şurasında 6 ay mən təklif edir ki, mətbuat şurası alasın, çünki bir başqa onun vəzifəsidir bu. Bu onun əsas vəzifəsidir, məlum vəzifəsidir. Və mətbuat şurası 6 aydan sonra bu layihə lazımdır. Yəni bu gün bizdə bu problem qalır, çox ciddi şəkildə qalır və orada 3 dəhlər var. Birincisi, məsələni demək olar ki, monitorinq əsasında aydınlaşdırmaq ki, hansı qonuqlar var, hansı kütləvi informasiya vasitələri, hansı qonuqlara yol verirlər, çünki cürbəli qüvvəsi burada. Kimdəsə məsələn, daha çox həqiqət bilmək məsələsində problem var, kimdəsə məsələn, şərh qayıqdə, kimdəsə informasiya qaynaqlarını hörmətdə. İkinci, diagnoz qoymaq, çünki onlardan danışıq aparmaq və araşdırmaq nəyə görə qonuqlara yol verir, üçüncü, müalicə eləmək. Burada artıq işə düşür, həmən qonuqların təşkilatları, reyinlər, məmələlər və s. s. və lazım olsa ki, buna açıqdır. Bax, burada da bizdə çox ciddi problem qalır. Mən sanırım ki, vaxtında mətbuat şurasının ciddi şikayətli bu maddələri. Mən sanırım ki, bu istiqamətdə biz sonra bu layihənin üstündə durmalıyıq, işləməliyik ki, problemi aradan götürək. Və həmçə İsmailin işi ilə bağlı mən qeyd etmək istəyirəm ki, məsələn, bir nümunə kimi təsir olsun ki, mən burada da səsən yada salıram, ancaq ki, bax, belə bir vəziyyətdə olmamalıdır. Üçüncü, istiqamət iqtisadi. Azərbaycanda belə bir durum yaranır ki, Azərbaycan mediası iqtisadi mühəndislərindən yanıb ki, özünü dolandırır. Və 2006-2005-ci ildə mən bu araşdırmalar, 2005-dən araşdırmalar başladım. Və deyil, beynəlxalq təzmələr görgənləri və s. və sübut edədim ki, Azərbaycanda real bir vəziyyət var ki, Azərbaycan mediası hökumətin əlbəttə ki, sərt siyasətin nəticəsidir. İqtisadiyyatçı problemləri də var. Azərbaycan mediası birinin özü üçün doğrudur. Burada birinci növbədə reklam bazarının vəziyyəti. Məsələn, deyək ki, bugün bizdə bunu qalqılmaz məhsulun təsmini təxminən məsələn 50 milyar qısa keçən dəfə baxanda. Deməli, reklam bazarının təsmini olmaq üçün yarım milyar. Bu beynəlxalq normadır. Onda da yarısı düşür televiziya kanallarına, yarısı düşür çap, print media və bir düzgün miqdarı deməli orada ki, bu real vəziyyətdir. Azərbaycanda disbalans var, yəni təxminən 50 milyon düşür televiziya kanallarına. Mən deyən deyirəm ki, bu qeyd edilən informasiya var, çünki bizləndirilmiş informasiya var, bu arada yəni. Çap mediasını araşdırmışıq, təxminən internet bir yerdə təxminən büyüdən uzaqlaşıq 4 milyon. Siz fikir verin, 4 milyon və 250 milyon arası fərqi var. Yaxşı, belə sizli vəziyyətdə media necə fəaliyyət göstərməli, necə yaşamalıdır, necə müstəqil olabilir? Ola bilmir, bu obyektiv situasiyada biz bunu görürük.
Bundan bela. Yaxşı, mən keçdim. Yəni, sağlar, mən deməkisən ki, sonra biz Vüqar Səfərli əfatına aşıq bir yerdə Türkiyə getdi, Türkiyə cəzbəsi sonra gəldi, ki, yeni yaranış fondu fəaliyyəti ilə bağlı. Fond nə ilə məşğuldur bir yer? Şurant vermək. Bu əsas işdir. Əsas iş strategiya müəlləşdirmək, problemləri aradan götürmək, əməl o inkişafı təmin eləmək, iqtisadi durumu yaxşılaşdırmaq.